Yeni günümüze, videomuza hoş geldiniz hanımlar. Biz günümüze bismillah dedik, işlerimize başladık. İşlerimizin ucundan tutup yediriz. Bugün yine şaşlık pişireceğim, mangal keyfi edeceğiz. Bunun da səbəbi var. O gün Ali ile Ali'nin sinif yoldaşı məktəbdən gəlirdi. Alixan da darvazanı açdı. Keçen videomda paylaşmıştım o görüntüləri də. Orada Ali'nin sinif yoldaşı Ali'ye deyir ki, məni şaşlık yemeye dəvət etmiyorsunuz mu? Bunu Ali mənə demedi. Ne de Ali dəvət etmiyibdi. Bunu biz akşam yemek yiyende Ali dedi ki, ama Andrey belə deyirdi. Mən pis oldum. Dedim, ay bala dedim, niye dəvət etmedin ömrüm? Adam dedim, dəvət edər, dilinle su istəsə su verər, yemek istəsə yemek verər. Adam dəvət edər. Yani o gəlir. Bizdə həftə içi, həftənin 6-cı günü, bazar günü bizim həyətdə oynayırlar. İndi yenə gəliblər, çöldə də oynayırlar. Alixan da Ali'dir, Andrey'dir. Dedim, bəlkə də uşaq da ürəyə çəkibdir. Bəlkə də hər dəqiqə pişirirlər de, indi deyim, yeyirlər. Bəlkə də nadir hallarda pişirirlər. İndi uşaq da, körpə de ürəyə çəkibdir. Mangalı da gördü. İndi dedim, gələndə pişirərəm. Ona göre rüyam durmadı ki, o uşaq o günlər şaşlık istəyib, Ali dəvət etməyib. Ona göre gətirim indi. Qəşəng marinovka edim. Qəşəng şaşlık pişirəcəm, yesinlər. Rüyam dözmədi. Yani elə qalmağını rüyam dözmədi. Bu cəmin suyunu döktüm. İndi marinovkasını edeyim. Ondan sonra çıxım çölə ocağı yandırım. Köz olana tam marinovkada dursun. Axşam olana tam pişirərəm yiyərlər. Səslərini eşidirsiniz. Hər həftə altı bazarı gəlir. Deyib gülüb oynayırlar. Qoyun bir kənara. Burada da yenə həmişəyə kimi pişiyimizin yeməyi var. Pravalarımı da götürüm. Biraz qarası tut. Siz ne inirsiniz? Bayramı necə keçirdiniz hanımlar? Biz çok güzel keçirdik. Allah her birimizə nəsib eləsin. Oruç tutup namaz qılmayanlara da Allah qismət eləsin. Oruç tutmağı. Bu saat yine hal-hazırda oruçluyam. Qəza oruçlarımı tuturam. Allah tutduğumuz oruçları qəbul eləsin. Qəzalarımızı da tutaq. Qəzalarımız var idi. İndi ay içində məlum məsələlərə görə qəzalarımız olur. İndi biz istəməsək də olur. Bir günü sadəcə bilərək qəza eləmişdim. Ona da çox pis olmuşdum. O da ki ağrıdım, çok pis ağrıdı boğazım, ona göre tutmamıştım. Şimdi böyle pişikler, bir bacı yazmıştı ki, məhlənin pişiklerini yemlə, cuma günleri. Vallahi kızlar, böyle yemek qalıntısı olanda, ət qırıntısı olanda, cuma günü, ayrı gün, fərqi yoxdur. Mən verirəm pişiklərə. Bəziləri, məsələ bizim qonu qonşularımız, klokun içine tökür yemek kalıntılarını. Gəlir zibil maşını da aparıb gedir. Ama mən elə dözə bilmirəm. Bir qabın içine aparıb tökürəm. Yolun qırağına qoyuram. Məhlənin pişikləri yeyirlər. Onlar da bir canlı, onlara da baxmaq lazımdır. Tuzunu da vurdum. Getirim, karıştırım. Belə hanımlar, bu hazırdır. Bunu marinovkaladım. Her şeyini qaydasında vurdum. Duru yağı da, duzudur, pripravalarıdır. Biraz da ət otu da vurdum. Bu yadımdan çıkmıştı.
Ət otu çok güzel dadırır. Dadı tamı çok qəşəng olur şaşlıkın. İndi qoyun bunu dursun marinovkada. Mən gedim. Odunu, mangalı toparlayın bir yerə yığım. Bu da qalsın marinovkada. Dadı tamı bir-birinə qəşəng çöksünlər. Çıxım çöldə görüm nə edirlər onlar. Ali gedin odunları gətirin balam. Tökülü şu. Bu bax odunların hamısını gətirin bura. Davay bacım. Evet, bacım çıxdı. Ali xan get sen de spiçka gelsin o çıkmaya. Tez tez getirin. Spiçka gel, kağız gel, çimeli kağızlarından gelsin o. Qəşəng yanır bunu bilə. Ali xan niyə krasovkanı geyinmişsən sən? Moya matematika. Ali xan maladı bu. Это очень мало, это очень мало. Иди тащи что-нибудь. Ан, поставь мой телефон на заряд. Ocağın içində duranda, конечно, опасно, сынок. Ha? Sence bezafasın, afaydı. Sence bezafasındı mı? Sen gel ocağın içinə gir, ondan sonra de точно bezafasın. Ay, bezafasın. Опасно, конечно, это надо. Вот эти инстан да там инстан да мира на тәрбие бер. Yok onlar. Огонь? Ha, tamam. Şaşlikimiz pişir. Qəşəng qızardıram. Səhərdən tez bazar marinovkasını etdim. Ocağı qaladım, köz olsun deyə uşaqlar yesin, amma yemədi. Nənəsi çağırdı Andreyi ki, gəl gedəsi yerimiz var. O da getdi. Çatdıra bilmədim. İndi yemədi, yemədi. Canı sağ olsun. Mən öz üstümdə olan yükümdən çıxmış oldum, hazırladım. Dedim, gəllər. Baxın, necə də gözəl qızardıram. Tərəfinə baxaq. Bəh, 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 bəh. Qəşəng də qızardıram. Olsun, canı sağ olsun bütün körpələrin. Neynək? Öz körpələrim yer. Başaram mı qızlar bu işi də? Qəşəng pişirə bilirəm mi? Bir işi başaramsa da onu gözləmirəm, yəni yoldaşımın. Əslində, hər yerdə bu işə baxan kişilər olur, evin kişiləri olur. Amma bizdə fərqlidir. Bizdə kişi işdədir, uşaqlarım istəyirsə də, mənim körpələrim nə istəsə pişirməyə, o pişəsi şey, kişi xaylağı pişirəsidirsə də, mən gözləmirəm. Öz körpələrim üçün hər şey edirəm. Belə qəşəng qızardıb qoyuram. Bir tərəfdən də buna baxsanız da boş durmuram. Gül kanalıma gül videosu da çəkirdim. O kanalın sorumluluğu məndədir. Məndən videolar istəyirlər, çox yorumlar gəlir. Baxımlarını istəyirlər. Mən də köz olana tən dedim boş durmayım. Videonu çəkim, montajlayım, ataram. Burada da baxsanız da bircə dənə qaldı, yerləşmədi. Bunu da tez bazar qızardaram. Burada nə verdim güllərimə? Baxın, bunu verin. Gül baxan xanımlar varsa da izləyicilərimdən bunu verin. Bunun içinə 1 litrə dinlənmiş sudur. Suyun içinə mən tökdüm.
1 yemek kaşığı limon suyu. Bir de bakın burada 10 adet şey var, müxəy var. Dəmlədim, müxəyin suyunu töktüm. Karıştırdım güllərin. Köklərindən də verdim. Bir de bu güllərin yarpaqlarına da püskürtə bilərsiniz. Çox qəşəng gelir. Canlanır. Belə fərahlaşır mı? Elə deyim. Buna baxın, hamısı təzə çıxan yarpaqlardır. Belə gedim. İndi görüm şaşlıkın axırı harada qalıb. Burada geranlarım qəşəng açır. Yarpaqlarına baxsanız necə də qəşəng olub. Bunu da belə qoydum ki, tüstü vurmasın. Çevirin diğer tarafını da. Bəh, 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 bəh. Özümü öymüş kimi olmayayım, nə də gözəl qızartdım. Akşam oruc açımına yerik biz de. İndi körpələrimi veririm, hələ körpələrim yesin. Biraz edeyim, biraz da kızarsın. Biraz da bu tarafında dursun. Bu kızarana tən gedim. Stolun üstünü yığım, güllərimi yerləşdirim. Bu öbürlərini çölə çıxaracağım artıq. Çöldə havada dursun deyə. Xına kimi qıpqırmızı qızartdım. Gül kimi qızartdım qızlar. Baxın, o bir tərəfi də belə oldu. Hər yerini qızartdım. İndi bunu götürüm. Köz tam ölməmiş. O qabın içində bir dənə qalmışdı. Ali, gəl götür oğlum. Ay Ali. Gəl görün mamasının ürəyi. Gəl belə sinirli zadı göt akuratını. Götürə bilərsənmi? Nə? Hə, akuratını göt, əlini vurma bir şey. İsti olar. Mən də bu közləri edim. Orada bir dənə qalıbdı. Onu da gətirim qızardım aşkım. Biraz köz qalıb. O bir dənə haibdir. Qalmasın orada. Alışsın bu köz elə belə qom ilə setkəyə qoyum. Pişirər. Ayma. Canım babası. Sən bu işə nə də gözəl başarılsın. Gözəl başarım aşkım. Hmm, dadlı pişirsən. Sizin üçün edirəm də. İndi qoyacağım tariqalara. Yarsınız oldu mu? Mən də o bir dənə qalıb. Bir dənəsi qaldı. Buna bax, sən yetmədi. Şunu da aparım tez bazar. Qoyma közdə əriməsin. Köz tam. Halifən əlini yiyə ömrüm. Andrey yemədən ağarır. Sağ gəlsin, deyil mi? Qalsa, sağ gəlsə verərsiniz. Yaxşı mı? Andrey yemədən, oğlum, bu qonşu qız Rufina evdədir. Bayaq biz pişirəndə gördü. Bir boşqaba qoyacağım. Apar yeri ilə. Qoxusu gedibdir, iyisi gedibdir. Günahdır. Oldu mu? Bunu bir də qoyum, aparım közə qoyum. Bir boş qaba qoyacağım, apar Rufiniyə də verin, qız sağdır. İnsan yeməyini paylaşmaqla azalmır, daha da artır. Bunu heç vaxt yadınızdan çıxartmayın, yaxşı mı? Davaydı. Biz də artıq axşam oldu, xanımlar. Biz yeməyimizi yedik, qəşəng. Uşaqları hamam otağına saldım, çıxartdım. Yəni, baş gözlərini yüdüm, sabah məktəbdir. Mən də ki, ortalığı biraz yığdım, yığışdırdım, paretkə saldım.
Biraz kirli qablarımız var idi, buladıqlarımız, yudum. Səliqə səhmanı saldım. İndi də ki, bir stəkan çay sözdüm. Sizlərlə söhbət edərək çay içirəm. Bugün vlogumu uzun tuta bilmədim. Bir çox xanımlar yazır ki, vloglarınızı uzun tutun, qısadır vloglarınız. Axır vaxtı bir neçə vlogu 20 dəqiqə tutmuşdum. Bugün biraz az oldu, çəkilişim az oldu. Çəkmədim. Yəni, daha doğrusu yadımdan çıxdı çəkmək. İndi də deyirəm, sizlərlə sağollaşım. Bugünlük də bu qədər olsun deyim. İnşallah daha uzun vloglar çəkərəm. Yaxında toy vlogları gələcək qızlar. Keçən toy vlogları gələcək. Bəlkə də imkan olsa, Allah imkan versin. Kənddə olan toyların da çəkilişlərini etdirəm. Bütün qohum qərəbə gənc uşaqlarımıza deyirəm. Yəni ki, özümüzünkilərə də qaynımın uşaqlarına deyirəm ki, toyu çəkin. Mənim üçün toyun hər tərəfli çəkin. Çəkin videolarını mənə atın. Deyirlər, yaxşı çəkəcəyik, indi toy bilirsiniz, baş qarşı olur, yadlarına düşəcəkmi, düşməyəcəkmi. Amma çalışana qədər sizin üçün kənd toyu da çəkəcəyim. Bura toyları da, aeroportdan gələn qonaqlarımızı qarşılamaq, vlogları da gələcək. Yəni, bir sözlə daha əyləncəli, yəni əyləncəli də deməyək, yəni daha maraqlı vloglar gələcək. İnşallah sizin də xoşunuza gedən vloglar olar. Belə xanımlar, bugünlük bu qədər olsun. Özünüzə yaxşı baxın, Allaha əmanət olun.